Yadıma düşəndə xatirələrim gözümün önündə durur bir liman. İlk görüş həyəcan, ürək sözlərim, onları unutmaq deyildir asan. Birdən xəyalıma qondu kəpənək, cana tutmaq üçün sanki güdürədim. Nədənsə mənimlə oynadı fələk, yenə də mən onu tuta bilmədim. Bəlkə də bax bu video yazını tamaşaçılara təqdim etdikdə səhər tezdən bir fikir sual yarana bilər ki, yeni il, bu çəkiliş, bu yazı nə ilə əlaqəlidir, nəyə görə biz orada bunu təqdim edirik? Oradakı ifaçı artıq suallara cavab gətirdi. Bütün suallar. Elədir. Estadra janrına xüsusi bir təravət qatan, yenilikçi deməzdik, artıq bir özünə məxsus bir tərz qatan xalq artisti Mirzə Babayev. Onun 105-i yaş tamamı olur. Bugün və sözsüz bu sənətkarı biz xatırlamağa özümüzə borc bilirik. Azərbaycan televiziyasının ən yaxın dostu, teleradiomuza tez-tez təşrif buyuran, bundan əlavə öz sənətkarlığı ilə təkcə musiqi sahəsində deyil, kino, teatr, incəsənət növləri, hətta bu insan memar idi. Onun memarlıq üslubunda bir çox bizim regionlarda, şəhərlərimizdə binaların və tikililərin ərsəyə gəlməsində bu insanın əmi. Sözün əsl mənasında zövqlü bir insan idi. İstedad idi, hər tərəfli. Bu haqda danışaraq şübhəsiz onunla yaxın tanış olan, əmək fəaliyyəti uzun müddət davam edən insanların bir qismi bizim studiyamıza dəvətlidir. Yadıma düşdü. Elə eyni adlı mahnı biz təqdim etdik. Həmin musiqi incisinin müəllifi, Respublikanın xalq artisti Eldar Mansurov bizim qonağımızdır. Xoş gördük. Sabahınız xeyir, xoş gəlmişsiniz. Çox saylı, çətin xarakterli insanların obrazlarını məharətlə canlandıran xalq artisti Hacı İsmail Avda. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Şadır sizi görməyə. Və sənətkar haqqında söz salmaq çox xoşdur əslində. Mirzə Babayev çox şaxəli bir insan idi. Hacı mənim, onun haqqında danışanda doğrudan da hansı sahədə fikirləşirsən ki, filmdən danışım, teatrdan danışım, kinodan danışım. Yəni, o qədər çox şaxəli bir, zəngin bir insan idi ki, həm də səmimi idi. Evet. Ünsiyyət qurmağı bacarırdı. Evet. Artıq səhnədə bu insan ünsiyyət qururdu. İcazə versin, ümumiyyətlə Mirzə Babayev deyəndə mənim yadıma birinci onun gözəl təkrar olunmaz mahnıları var, amma bir mahnı musiqi gələndə həmişə Mirzə Babayev gözüm önündə dayanır. Deyir, düşürsən yadıma, yağan da yağışlar, bağışla gözəl yar. Bağışla, bağışla. Mən hələ içəri şəhərdə olanda o vaxt filarmoniyaya yaxın idi. Yadıma gəlirdi Oktay Ağayev, Mirzə Babayev gəlib orada konsertlərdə ifa edirdilər. Və sonra Valadarskın yanında daim gili olurdu. O həyətə tez-tez gedəndə Mirzə Babayev də o həyətdə, o binada yaşayırdı. Hər dəfə gəlib keçəndə uşaqlığa dayanıb deyirdi ki, Mirzə Babayev, Mirzə Babayev, yəni hörmətlə onu artıq o dövrdə. Bəli, o dövrdə və sonralar oldu ki, mən onun filmlərini gördüm. Amma yadımdan çıxmayan bir vaxt olub, o da 76-cı ildə noyabrın 22-sində görkəmli rejissorumuz Rasim Ocağovun ad günü idi. O bizi evə dəvət eləmişdi. Emin Sabitoğlu, Mirzə Babayev və kino işçilərini. Və orada məclisin müəyyən yerindən sonra Emin Sabitoğlu keçdi piyanino arxasına və Mirzə Babayev başladı öz mahnılarını oxumağa. Gözəl bir gecə idi. Bir cəhəti mən qeyd edeyim ki, Mirzə Babayev üçün səhnə lazım deyildi. Musiqi, orkestr lazım deyirdi. O özü içəridən elə o özü musiqidir. Yəni ona heç xahiş eləmək də lazım deyirdi ki, Mirzə müəllim, bəlkə nəsə oxuyası yox. O məqamı özü, duyub. Məqam gəldi, başlayırdı oxumağa. Özü Hacı müəllim, çox maraqlıdır, oxuduğu mahnılarda obraz yaradırdı. Yaradırdı. Sanki sən o hansısa bir rolun ifaçısını hiss edirdin. Bəli, bəli. Musiqidə temadan asılı olmayaraq, istər bu məzəli mahnı olsun, istər estrada romantik stildə, sevgi mahnısı olsun. Yəni Mirzə Babayev bir obrazı yaradırdı, o 3 dəqiqənin ərzində o obrazı canlandırdı. Mən sizə deyim də, sonra bizim yaxınlığımız olub kino klub verilişində, ASTV-nin ən uzun ömürlü, orada həmişə
deməli iki həm ağsaqqalımız vardı, Ağbirçəyimiz, Ağbirçəy Nəsibə xanım idi. Hmm. Onun yanında Telman Adgözəl otururdu. Mirzə Babayevin yanında isə ağsaqqalımızın yanında mən otururdum. Və mən sizə deyim, Mirzə Babayevin çox mahnılarını hamı bilir, əzbər bilir, bu xalqın dilindədir. Hmm. Amma onun bir mahnısı var, onu çox az oxuyub, onu kinoklubda bir dəfə ifa edib. O mahnı təxminən belədir ki, Getdim payızımın son yarpağıydım, qəlbimin sevinci arzularıydım. Gözümün bitməyən yağmurlarıydım, səni izləməkdən vaz keçdim daha. Yetər, inandım hər gələn günə, yetər içimdə döndüm sürgünə, kar oldum qəlbimin hönkürtüsünə, sənə gəl. Deməkdən vaz keçdim daha, sənə gəl deməkdən vaz keçdim maraqlıdır, daha. Maraqlıdır, kəsbəstəkarı edirik. Bilmək maraqlı olardı bizə çox. Doğrudan yeri gəlmişkən, bu mahnıların ərsəyə gəlməsində bəstəkar Eldar müəllim böyük əməyi var və desək ki, Eldar müəllim, çox da böyük səs diapazonu yox idi, yəqin doğru anlar. Amma istər estrada janrında, istərsə xüsusilə şanson janrında Mirzə Babayevin özünə məxsus tərzi var idi. Möhrü qoyulmuş əsərlər var ki, ondan başqa kim onu ifa edə bilər sualı? Ümumiyyətlə, cavabsız qalır. Müğənniyə o qədər də səs önəmli döyür, nə qədər ki, ürək. Yəni ki, həm ürək, həm də ki, belə bir şey, söz var da, abayani deyirlər. Səhniyə çıxan adam istəyir, aktör, aktrisa, müğənni, kim odur olsun, səhniyə çıxan adam, onun məsələ, atalım bir sözü var, qəşən deyir ki, səhniyə çıxan adam idikamlisi olmalıdır, insanı özünə çəkməlidir. Abayani cazibə deyirlər olmalıdır, belə bir şey. Ben bilsə, abayada bu şeylər vardır. İkincisi, başqa bir şey də deyir ki, həlçi də məsələn, qoyulmaz yalan danışın, yəni ki, Mirzə Babayev də bir çox başqa müğənnilərdən fərqli olaraq diksiya deyirlər də, o sözü düzgün deməli, çatdırmaq mahnıda. Çünki bir deyirsən, musiqidə elə olur ki, söz ki, məsələn, o sözü vurğusu musiqi ilə əgər geçsən, düz alınmayacaq. Amma ki, Mirzə Babayev məsələn görsə ki, musiqini bir deyirsən, balacı elə değişirdi o sözə görə. Sözün vurğuları hamısı yerində idi. Hətta elə deməm, siz belə incimirdiniz o dəyişikliyi ilə. Yox, mən əvvəllə həmişə musiqi əsərdə, mən verirəm ifaçıya imkan ki, deyirəm, mən bu skeletin bunu yazmışam. İndi sən buna bir balaca ruh vergidin, canlandır bu mahnı. Yəni, bax belə, Mirzə daha da belə bir ifaçı idi ki, bu mahnıları doğrudan da həyat verdi. O bir sən həm özünü, mimikası çox böyür oluyordu onda, öyle bir yapıcağıdı. Onun hələ baxır da, görürüz, onun baxışları var, mimikası var. O mimikası özü biliyorsun ki, söz oxumasa da, mim eləsə də, yəni ki, mimika özü deyildi ki, bax, mən bax beləyəm. Hərəkətləri, hər müğənnidir. Və Hacı müəllim, çox qəribədir ki, səhnədə çox vaxt biz onun konsert proqramlarında çıxışını izləyirdik. Sanki o tamaşaçı və aktyor bariyerini yığışdırırdı. Yəni, elə ünsiyyət qururdu ki, səhnədən artıq bu insanı, tamaşaçını cəzb edirdi ki, sən də bu musiqidə ifaçı ol, sən də mənimlə bərabər oxu. Yəni, siz özünüz də bir səhnədə görüşmürsünüz. Mən sizə deyim, o indi Mirzə Babayevin teatr fəaliyyəti olmayıb, amma Azərbaycan kinosunda çox böyük fəaliyyət olub. Elə o vaxt Meştibat filmini az qalmışdılar ki, onu çəksinlər, sonra Əliyağ ağayı çəkiblər. Amma yenə görürsünüz, onun səsindən istifadə ediblər bütün mahnıların hamısını Mirzə Babayev. Hətta elə filmlər var ki, Mirzə Babayevin səsində, ifasında olan musiqilər daha çox yadda qalır. Yəni, obrazdan çox Mirzə Babayevin ifası yadda qalır. Məsələn, Dəli Kürdə yadınıza gəlir, onun elədir. İfası, ya Parisi dərviş tarzı partladır orada. Hı-hı. Ya bir fəyin oğurlanmasında. Bax, elə onu gözləyirik sizdən. İcazənizlə bir fragmenti tamaşaçılara təqdim edək. Onu bağışlama, o qədər onu maşallah. Bizə bağışlamazlar tamaşaçılar o fragmenti təqdim etməsə. Elə məkdaşlarımızla buyurun. Gör kimi operatorsan, rejissor olmaq istəyirsən, görürsən də biz nə çəkirik? Elə sən kimlərdir də bizim qabağımızı kəsən. Hə-hə, səndə Melxan təzədən Nigara evlənmək istəyir. Üçüncü dəfə. Heç elə şey olar. Görünür olar da. Sən demə bunlar bir dəfə barışıb ayrılıblar. İndi oğlan təzədən yenə evlənmək istəyir. Bəs qız? Qız razı olmur. Deyir adam nə qədər evlənib boşanar. Cəmaatdan ayıbdır axı. Bax o. Əkşi, kefini pozma. Lap tutanım bəy tapıldı. Kino onu çəkdiniz? Mən gəldim oturdum, Əhməd gəldi oturdu, bu radiyaqa... Saxla, məni çıx.
Yaxşı, səni çıxdım. Hə, tutalım ki, gəldik oturduq zalda. Baxdıq, bu toy olmadı. Bu kinodur. Bax, əsl toyu çəksəz, bu başqa məsələ. Əsl toy da, bilirsiniz də, daşa dirənib. Ya gərək, elə indi, gedək, oturaq İsrafilin elçi daşın üstündə, çıxaq Çənəboğaza. Ya da, gərək bir kişi oğlu tapla ki, götürür bu daşı, vura İsrafilin başına. Sən işin gücün yoxdur. İş başıma qəhərətdir, gedə düşünlə məşğul oldu. İndi Elxan qıza deyir ki, atalar üçdən deyir. Mənə bax, sən buraya nə üçün gəlmişsən, kino çəkməyə? Ya cəmadın şəxsi məsələləri ilə məşğul olmağa? Bu şəxsi məsələ deyil ki. Təkrarsız, Eldar müəllim, baxın, kino və yaxud da ki, estrada səhnəsi istənilən halda teatr tamaşaları çox fərqli incəsənət növlərdir. Amma sanki Mirzə Babayev bütün bu maneələri aşaraq sərhədləri silirdi. Onun təqdim etdiyi bu obrazlar, ifalar nə dərəcədə insana xoşdur, nə dərəcədə yaxındır? Bəlkə biz onu görmək istəyirik, bəlkə bizim ürəyimizdən keçənlər də ona görə yaxındır. Necə bilirsiniz, Eldar müəllim? Valla, mən Məştibatda şeydə, Olbasın bu olsun filmində Mirzə Babayev görməsəm də, amma eşidirəm orada onu. Çox filmlərdə onu eşidirik, onu bağışlamaq olar bu filmində eşidirik. Ondan başqa, deyərim ki, mən aslında kinodan, həlcə danışıyorum ki, oyunu işləyib bir yerdə kinoda. Amma mən daha çox istəyərdim, müğənni kimi onun fəaliyyətindən məsələ deyim. Özü də, Tofiq Quliyevində mahnılarının əksəriyyətini uğrunda böyük rol oynayıb Mirzə Babayev. Ondan başqa, məsələn, Emin Sabitoğlunun da onun bir çox mahnıların uğrunda Mirzə Babayev rolu danmazdı. Çünki bu mahnıları o yaşadı. Yəni ki, bizə bir vaxt oxuyursa, məsələn, oxuyur, müğənnib də oxuyur, məsələn, boğazdan yuxarı oxuyur, biraz əl qolası hərəkət edir ki, ay bəla hələ, amma ki, oxuyanda sözləri ağzını açıb oxuyur, sözləri oxuyanda görürsən ki, ürəkdən gəlmir bunlar, başdan gəlir. Başdan gələn şey başqadır, ürəkdən gələn başqadır. Mirzə Babayev ürəkdən oxuyurdu. Özü də ki, həmişə o cavan oxuyanlara həmişə deyirdi ki, sözlərə fikir verir, vurğular düzgün olsun, vurğuları düzgün qoyur. Məsələn, mən bir dəfə oyuna işləmişəm, çox işləmişəm oyuna, amma ki, bir dəfə işləyəndə məndə mən kimsə şeiri idi, o da dağda şəkilçiləri vardı. Qayıtdı, mən ki, bunlar yığışdıralar. Bunlar lazım deyil, gəldi də, getdi də deyil, bunlar olmayacaq, bunlar səslənmiyor. Deyil, şehirdə, danışıqda onlar deyil, musiqidə olmamalıdır. Yəni ki, bu lar, lər, da, də, belə-belə şeylər olmamalıdır. Yəni, bu şeylər çox fikir verirdi. Eldar müəllim, bax, bir mahnının da musiqinində tarixçəsi var. Mirzə dayımsan. Bax, o mahnını xüsusi istərdik, qeyd edirsiniz. O illərə yenidən qaydaq nəzər salaq. Mən Mirzə dayı ilə deməli birinci mahnı yaracılığı işim 81-ci ildə olur. Yəni ki, biz səni sevirsək belə bir mahnı oxuyub, sonra xalq çalğı alətləri ansamblında işləmişik, sonra bir arada pauza verdik bir balaca. Sonra belə oldu ki, 95-96-nın axırı 96-nın əvvəlləri idi. Nəsə, mən konsert edirdim və açıq istəyirdim bütün bizim qaymaqlarımızı, estradamızı, hamısını çağırım o konsertə. Mirzə dayını da çağırdı, Mirzə dayı hələ brilliant nəzərdən işləyirdi. Bax, budur, həmin kadrları təqdim edirik. Birdən, nəsə, bunlar gördüm, söhbət edirlər, orada studiyada nəsə brilliantı yazırdı. Dedim ki, brilliantı istəyirəm, mahnı yazın, Mirzə dayı ilə sən, yəni qoca kişiyi vurulur cavan qıza. Hədi davay da deyirlər. Bir dənə yazdım o mahnını, götürdüm, gəldim. O mahnı Mirzə dayı ilə faktiski, o mahnının adı var, mən səni sevirəm. Amma ki, cəmaatın dilində Mirzə dayı kimi gedir. Bu da neydən gəlir? Bu Mirzə dayı, bu keşimə səsirəm, sən başın xarabdır, qoca kişisən deyə, hala deyə sevirəm. Sən mənim dayım yerindəsən, mən dayı. Bax, bunların həqiqi bu söhbətləri zadı gəldi, döndü, oldu bir mahnı. Eldar müəllim, video formatda bir nəzər salaq. Haq, gediriz ya. Çıxmırsan başına Boş
başa vursa ürəklər, kama çatar diləklər, bəzər ömür yolun, əlvan güllər çiçəklər. Saf məhəbbət gələndə, əriyər həsrət buzun, eyni səmada parlar, bəxtimizin ulduzun. Dünya cənnətə dönər, sevilən də sevəndə, ən yüksək zirvədədir, eşq qədrini biləndə. Sənətdə parlaq ulduz, yoxdur səndən savayı, səni sevməmək olmaz, ay sevimli Mirzə dayı. Mən səni sevim. Mən səni sevirəm, lap lap körpə yaşına. Alındı, yadda qaldı. Nə yaxşı ki, Azərbaycan televiziya və radiosunun bu fondu var ki, biz müraciət edirik. Bu cür inciləri fikir verirsən. Bax, yaşadırıq. Bu kiçik bir səhnədə sanki bir provokasiya var idi. Xoşlayırdı, o balaca bir provokasiyon bir şeylər yaradırdı. Bizim yeni çəkilişlərimizdə, Hacı Məmin, yəqin ki, yadınızda olar. Canlandırırdı sanki, bir dəqiqənin içində canlanırdı. Bağlı insandır. Yəni, o təkrar olunmaz bir müğənni idi. Bayaq bir yaxşı sual verdiniz. Hardandır bu insanda bu qədər həyat eşqi, istedad, kino, müğənnilik? Bilirsiniz, bir şey unutmaq lazımdır ki, Mirzə Babayevin əsas ixtisası memarlıqdır. O yaxşı memar layihələri var onun. Yəni, o sahədə yetişən insan sözsüz ki, sənətdə, başqa sənətin sahələrində də uğur qazanmalı idi və elə də oldu. Yaradıcı insan idi. Bəlkə o memarlıq sahəsi bir qədər uduzub. Amma yerində müğənnilik sənəti, yəni bizim sənətimiz, bu incə sənətimiz uğur qazanıb. Bilirsiniz, Mirzə Babayev belə bir insan idi. Çox maraqlı, təkrar olunmaz bir insan idi. Və burada şübhəsiz savad istedadla birlikdə vəhdət təşkil edir. Bülbülün sinifində təhsil almışdı Eldar müəllim. Yox, bilmirəm Bülbülün sinifində. biz bu faktları bilirik. Mən oxumuram Wikipediyada. Bizim redaktorlar biz oxuyuruq. Məsələn, mən gördüyüm şeyləri danışıram. Məsələn, mənim cızdağımı çıxardırdı oyuna məşqə gələndə. Otururdu, bir mahnını nə qədər çaldırarlar, nə qədər oxudurlar. Hətta var bir dənə, öyrəni bir mahnını, hazırdır. Taran kimi, bir də çaldı dənə. Nəyi bilirəm? Bilirsən, yox, bir dənə də çaldı. Bir də görürsən ki, bir mahnını adətən, başqa müğənnilərlə də işləyirəm. Uzaqı yarım saatə qutarırdı da, öyrənirdi, vardı, yadında qaldı. Saat yarım otururdu. İki dəfə evlərdə gəldim, həyat yoldaşı oturdu, deyib, şahdan əlçəkki ilə də deyib, bir çay verdi onu, sonra çaldı da, gündəmizirə. Bərə-bərə xasiyyətlər, biliyorsa, küçədə gedib, məsələn, mən gedirəm arasa, biliyorum, hansısa maşındır, reski torbuz verdi, bərə səsküylə zadına, qapı açıldı, Mansurov, nə vaxt mənə mahnı verirsə? Dədim, Mirzə, Hasan çağırsın, ona baxdı. Hə, axşam gəlmişsin, mənə yaxşı. Gedirdim təzirə, bir daha mahnı yazırdım, gəldim onun yanına. Bəzi danışırlar ki, çağdaşlar deyirlər ki, tünt rəng geyimləri sevməzdi. Həmişə belə zövqlü, açıq rəngdə libaslardan istifadə eləyərdi. Nəsə bir xüsusi zövqü var idi Mirzə dayın. Xüsusilə biz onu çəkilişlərdə hiss edirdik, xüsusi pəncəklərdə xoşduyurdu. Yəni, çatmaz idi. Ruhən bu insan artıq işıq idi. Girdiyi yerdə həm daxilən, həm söhbətlərində, həm səsi ilə, musiqisi ilə. O enerjini ötürə bilirdi. Biz xüsusi onun bir obrazı var. Dərviş Məstəli Şahda onun yaratdığı obraz var. O təkrar olunmaz bir obrazdır. Doğrudan çox maraq istərdik. Mirzə Babayevin ifasında və onda iki dənə sənət qovuşmuşdu da, kino ilə musiqi. Mən bir dənə şey edim üstən, onun ifasında mahnı kino ulaşırdı, kino mahnı ulaşırdı. Elədir. Bax, sanki bu vəhdət var idi. Qazanırdı, film onun mahnıları ilə qazanırdı. Bax, orada bir fragment var, xüsusilə
Bu partlayış səhnəsindən sonra onların o mahnı səhnəsi var. Yəni ulağın üstündə oturan mən bir köhnə dərvişəm, cəhənnəmdən gəlmişəm, zəmanəni dolayıb barmağıma sərmişəm. Yəni onu o qədər obrazlı ifa eləmişdim Mirzədə. Sanki bəlkə də bir məktəb lazımdı ki, bunları sonradan bir gənc nəslə, bir nümunə kimi, xüsusi bir tipaj kimi təqdim olunsun ki, Mirzə Babayev rollar var. Olsun, biz gözləyirik, sözsüz bizim sənətkarlarımız var. Əlbəttə, bu bir məktəbdir, onlar hansı ki yaşamalıdır. Əlbəttə. Xoş xatirələriniz varsa, buyurun. Davam edək. Bizə çox maraqlıdır. Xoş xatirələr çoxdur, yəni Mirzə Babayev. Lətifə danışmağı xoşlayardı, Hacı İsmail. Çox bağmaz insan idi. Lətifə danışmağı xoşlayardı. Bilirsiniz, insan, iki qrup insan var da. Bir insan var, onun yanında darxırsan. Bir insan qrupu var ki, onun yanında daha da həyat sevər olursan, insanda həyat eşq artır. Edəm, mən bilən deyəsək, yaxşı bir xoraya bişirməyə də var idi. Çünki deyirdilər ki, Mirzə dayı xüsusi reseptlər var. Valla, mən çay da içməmişəm onda. Ancaq ailə üzvləri həmişə söylüyürdülər. Mən Mirzə dayı ilə müxtəlif məclislərdə çox olmuşuq. Hətta bir-iki dəfə oyuna hüzur yerində də olmuşuq. Bu, oturur məsələn, təbii deyirsən ki, molla görsən, hərdən nəsə danışır. Molla ilə girirdi bəhsə, görsə o ilə girirdi söhbətinizdə. Elə şeylər danışırdı ki, molla buna baxırdı, adətən məclisə aparan o da olur. Amma görsə molla baxırdı Mirzəyə. Çox savadlı adamdır, hər şeydən xəbəri vardır, hər bilikli adamdır. Çünki bilirsən, bilikli olmaqdan ötürü də sən özündən də olmalı, nəsə də gəlməlidir. Əlbəttə, daxildən gəlməlidir. Hər şeyə marağı vardır, həm bir elmə, həm sənətə, hər şeyə marağı vardır. Bax, buradan gəlirdi. Özü də bir dənə baxsız onun yaradıcılığına, təkcə, məsələn, belə baxanda Tofiq Quliyevdir, nə bilim orada, Rauf Hacıyevdir, yəni çox adamlar, təkcə onlardan bitirir. Görün, nə qədər onlardan sonra gələn, klasiklərdən sonra gələn gənc bəstəkarların mahnılarını oxuyur. Görün, nə qədər, lap sonda deyirəm də, ən axırıncı mahnılarından biri də Kəmalı Qasımov vardı, gənc bəstəkardır o da, həm şairə, həm bəstəkarlıq edir. Bax, onun mahnılarının içəsini oxuyur, hətta onun klipləri də var orada. Elmirə xanım Şabanova ilə oynayırlar, ola bilirdi o klipdə. Yəni ki, Mirzə özü də ki, bir dənə şey var, mən Mirzə dayını yazandan sonra hərə bil ki, Mirzə dayı belə spros gəldi də. Tələbat oldu. Nə qədər adam gəldi Mirzə dayını başladı duet yazdırmağa, məhz Mirzə dayını ikisi bir yerdə oxusunlar bunlar. Neçədən əvvəlki duetləri yarandı Mirzə dayının. Çünki həm maraqlı olurdu. Çox gözəl duyulatıdır. Məsələn, mənim müəllif konsertlərim olubdur bir xeyli. Hamısında da Mirzə dayı oxuyub. Əksəriyyətində də Mirzə dayı duet çıxıb oxuyurdu. Sonra mən fikir verdim, məsələn, onun özünün çox konsertləri, televiziyada məsələn, verilişlərdə. Məsələn, kimlərlə oxuyurdu, deməli, Brilliantla oxuyub o duetdə, Elmir Rəmiyevla oxuyub, Orkəri oyunu oxuyub, kimlərlə də oxumayıb, hamin oxuyub bu. Şövkət xanımın duet oxuyub, düzdür, Şövkət xanımın əsas duelantı. Gülağı idi Məhməd o, amma ki, Mirzə dayı da oxuyub. Yəni, bu adam hər tərəfdir. Ondan başqa bir yada yadıb test edirib, yadımdan çıxmaq üçün xalq çalğı alətləri ansamblinin də çox mahnıları var. Özü də xalq çalğı alətləri ansamblinin mahnı, Zəfərə mahnısı çox məşhurdur. Özü də qəşən tutmuşdu onun dueti xalq mahnılarında bəstəkar Oktay Rəcəbovla. Oktay Rəcəbov üçün belə məzəri mahnılar yazırdı, o da oxuyurdu bu mahnılar. Gözəl də alınırdı, yəni həm səhnə yaranırdı, həm musiqi yaranırdı, həm obrazlı şəkildə onu təqdim edirdi. Hətta 62-ci ildə Həsən Seydbəlinin Telefonçu Qızda ancaq fortepiyananın ifa müşahidəti ilə ifa etdiyi o musiqi doğrudan da çox böyük bir sonralar. Hətta bizim indi gənc sənətkarlarımız çalışırlar ki, o mahnını repertuara daxil etsinlər. 83-cü ildə Bəstəkarlar, 84-cü ildə Bəstəkarlar İttifaqının qurultayı oldu, plenum oldu. Həm o plenumda mənim bir romansım vardı. Mirzə dayı dedim ki, gəl Mirzə dayı piyano yadıma düş deyə. Piyano mən çaldım. Çıxdıq səhnədə, mən çaldım, o da oxudu. Yəni ki, mənim Mirzə dayının həmin o fortepiyana müşahidəti ilə deyərdim ki, belə bir xatirəm var. Bu xatirələrlə bölüşdüyünüzə görə təşəkkür edirik. Mirzə dayı aramızda olmazsa, Elnar müəllim. Amma arzu edirik ki, müəllif konsertlərinin silsiləsi davamlı olsun. Biz də gələk iştirak edək, zövq qalaq. Minnətdarıq, biz davam edəcək incəsənət mövzusunda söhbətimizi, Elnar müəllim.
Dərin minnətdarlığımız bildirir ki, bu səhər vaxta bu studiyamıza gəldiniz. Sadəcə mənim imkan dərəcəsində siz bizim studiyamızda qalasınız şad olaraq. Çünki bu mövzunu davam etdirəcəyik. Layihələr üzərində çalışmaq. Mən gedirəm layihə ilə. İşləri gözləyir. Maraqlı söhbətimiz var hələ qarşıda. Elə proqramımız davam edir. Səhəriniz bizimlə açılıbsa elə bizimlə də davam etsin. Çünki biz hələ günün başlanğıcındayıq. Bizimlə qalın. Hələ vaxta xeyli var.